ABŞ Prezidenti Donald Trump'ın kızı ve aynı zamanda müşaviri Ivanka Trump, BMT Baş Asambleyası'nın New York iclasında giyimiyle gündeme gelip. Big Az Telegraph.com'a istinaden haber verir ki, 37 yaşlı Ivanka Prada brendine məxsus 2130 dollarlık ağ ətək ve sade mavi köynəklə asambleyanın iclasına yollanıb. Prezidentin kızının üstqaldersiz salona daxil olması diqqətdən yayınmayıb.